Paytax sakinleri Cəlilabadda küllü miqdarda narkotik vasitə və psixotrop maddə ilə saxlanılıblar. Onlardan biri qadındır. Belə ki, Cəlilabad rayon polis şöbəsində əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitənin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Bakı şəhər sakinləri Ruslan Camalov, Günay Nuriyeva və Əmrah Osmanov sonuncu idarə etdiyi avtomobildə Cəlilabad rayonu ərazisində saxlanılıblar. Şəxsi axtarış zamanı Ruslan Camalovdan heroin və metamfetamin, onların olduğu avtomobildən isə 566 qramdan artıq heroin, 31 qram metamfetamin, marihuana və 11 ədəd preqlablin həbləri aşkar edilərək götürülüb. Xarici vətəndaş Fərşad bizə telefon vasitəsilə danışıq olunur. O bizə Cəlilabad rayonu girəcəyini plakatın altında bir rəsim atdı. Rəsimdə narkotik vasitə idi. Mən Günay Əmrah gəlmişdi Cəlilabad rayonuna. Xarici vətəndaş bizə plakat şəkil atmışdı Cəlilabad rayonunun girişində. Orada narkotik vasitə var idi. Orada saxladıq, mən düşdüm götürdüm. Sonra gedirdik rayonun mərkəzinə benzin vurmaq üçün. Rayonun mərkəzinə gedəndə yolda bizi polislər saxladı. Artıq faktla bağlı zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.